Sizcə qadınla kişi arasında sülh varmı? Yoxsa onlar daimi bir rəqabətdədirlər, bir mübarizədədirlər? Bu mənim üçün də çox maraqlıdır. Mən elə gəlir ki, bunlar daimi mübarizədədirlər. Bəzən mənə elə gəlir ki, bunlar birlikdirlər, bunlar arasında sülh var. Yəni, insandan insana fərq var. Yəni, bunu biz ümumi deyə bilmərik. Fikir verirsiniz ki, hətta belə anlar olur ki, bir də görsən ki, qadının da, kişilərinin daha çox dostluqları tutur. Həmçinin kişilərin qadınlarının dostluqları. Deməli, o ondan ibarətdir ki, sülh var. Yəni, hər şey. Sadəcə, yenə deyirəm, insan öz insanını tapmalıdır. Sonlu dünyada sonsuz sevgim sen, ne edirsen sen, onsuz benim sen. Her dakikamda, her saniyemde, yüzümde yaranan tebessümüm sen. Bu sonlu dünyada sonsuz sevgim sen, ne edirsen sen, onsuz benim sen. Her dakikamda, her saniyemde, yüzümde yaranan tebessümüm sen. Bütün fəsillərdə səni mən sevəcəyəm.